Gəncədə xüsusi karantin rejimini pozanlar cərimə edilib. Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilən xüsusi karantin rejim qaydalarının təmin olunması istiqamətində Gəncə şəhər baş polis idarəsinin və onun tabeli orqanlarının əməkdaşları tədbirləri davam etdirir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə şəhərindəki regional qrupundan YPX-a verilən məlumata görə şəhər ərazisindəki yanacaq doldurma məntəqələrinə xüsusi karantin rejimlərinin tələblərinin icrasına nəzarət məqsədi ilə reyd təşkil edilib. Reyd zamanı bir neçə yanacaq doldurma məntəqəsində müştərilərə xidmət göstərən zaman yaxın təmasda olan personalların xüsusi karantin rejiminin tələblərinin pozulması aşkarlanıb. Gəncə şəhər ərazisində bir neçə yanacaq doldurma məntəqəsi müəyyən olundu ki, onlar həmin xüsusi karantin rejimi tələblərini pozmuşdur. Həm yanacaq doldurma məntəqələri barəsində qanuna müvafiq dərəcədə tədbir görüldü. Qanunu pozan əməkdaşlar barəsində İnzibati Xəbərlər Məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib edildi. Gəncə şəhər sakinlərindən sahibkarlara müraciət edərək bildiririk ki, xüsusi karantin rejimi tələblərinin riayət edilməsinə əməl etsinlər. Biz əvvəldən mühəssisə olaraq qabaqcı tədbirlər görmüşdük. Amma işçilərimizin müəyyən məsuliyyətsizlikləri ucbatından maska vəziyyətindən istifadə etməmişdilər. Onun üçün də haqlı olaraq narazılıq olmuşdu və onunla bağlı protokol tərtib olunubdur. Biz protokollara tamamilə razıyıq. Bir daha belə bir məsuliyyətsizlik olmayacaq. Aşkar edilən faktlarla bağlı qanuna müvafiq tədbirlər görülür.